Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bugünkü qonağım politoloq Nəzakət Məmmədovadır. Nəzakət xanım, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Nəzakət xanım, ölkə başçısının və Ermənistan rəhbərliyinin bugünlərdə Viyanada görüşü oldu. Necə düşünürsünüz, bu danışıqların Qarabağ məsələsində hər hansı bir müsbət təsir olacaq mı? Doğrusu, Viyana görüşünün, mən açıqlamalarımda da qeyd eləmişəm ki, Viyana görüşünün xüsusi bir irəliləyişə səbəb olacağını düşünmürəm. Yəni, bu sadəcə olaraq ən yaxşı halda indiki status quo-nun saxlanılmasına, qorunub saxlanılmasına kömək edə bilər ki, yəni hərbi əməliyyatlar münaqişə alovlanmasın, yenidən o müharibə başlamasın. Ən yaxşı halda maksimum nəticəsi bu ola bilər. Amma Viyana görüşünün sülhə doğru bir mühüm addım olacağını şəxsən mən inanmıram, inandırıcı hesab eləmirəm. Yəni, biz bir növ o Paşinyanın bəyanatlarının əvvəlki dövrə qayıtdıq. Yəni, o deyirdi ki, bilirik ki, təklifləri var idi. Danışıqlar prosesində Qarabağ erməni cəmasının müstəqil tərəf kimi daxil olması və s. Amma həmsədələr bəyanat verdilər, buna itiraz elədilər. Yəni, Viyana görüşü Paşinyanla Azərbaycan Prezidenti İlham Əliyev arasında rəsmi ünsiyyətin davam etdirilməsi, başlanılması və davam etdirilməsi, danışıqlara yeni impuls verilməsi, yəni bu baxımdan əhəmiyyətlidir. Amma onun danışıqlar prosesində mühüm irəliləyişə səbəb olacağı inandırıcı deyil. Biz bunun əlamətlərini də onda görürük ki, elə həm Azərbaycan Prezidenti müharibə, aprel döyüşlərinin il dönümü ilə bağlı müharibə anonsu verdi. Ermənistan Müdafiə Naziri də ondan əvvəl belə bir bəyanatlar səsləndirmişdi. Yəni, o baxımdan Viyana görüşünün yəni konkret olaraq bir nəticəsinin olacağı inandırıcı deyil, belə düşünürəm. Diaspora Komitəsinin rəhbərliyi dəyişdi və ondan sonra siz hər hansı bir diaspora təbliğatda, ümumiyyətlə xaricdə, hər hansı bir dəyişiklik gördünüzmü? Ümumiyyətlə, Azərbaycan siyasətini xaricdə təmsil edən səfirlər haqqında fikriniz nədir? Diaspora sahəsində, xeyr, nəzərə çarpan bir dəyişiklik açığım deyək ki, səmimi etiraf edək ki, mən müşahidə eləməmişəm şəxsən. Yəni, bizim daha çox böyük işlər görmək potensialımız da var. Yəni, müəyyən işlər də görmək olar, amma təəssüf ki, bir çox amillər buna mane olur. Həm xaricdə yaşayan o Azərbaycanın icmalarının, diasporanın öz aralarında olan arası kəsilməz ədavət, mübahisələr, parçalanmalar. Bir ölkədə baxırıq ki, bir neçə diaspora qurumu var və heç biri də bir-birlərindən yola getmirlər. Həmrəyliyin olmaması. Digər tərəfdən, yəni, burada komitənin fəaliyyətində də mən xüsusi, yenə də deyirəm, nəzərə çarpan bir hansısa bir fəaliyyətində görünmür. Yəni, daha yaxşı qura bilərik, bu işlər daha yaxşı qurulmalıdır da. Amma təəssüf ki, bizim hələ erməni kimi güclü bir düşmənimiz var və onların diaspora sayəsində fəaliyyəti də çox mütəşəkkildir və nəticələri də göz qabağındadır. Yəni, Ermənistan diasporanın hesabına uzun illər ayaqda qaldı. İsrail kimi bir dövlətin yaranmasının səbəbkarı məhz diasporanın fəaliyyəti olub. Bugün də o balaca bir dövlətin 22 ərəb ölkəsinin, eyni zamanda da Türkiyə, Səudiyyə, İran, digər müsəlman ölkələrinin əhatəsində ən güclü bir dövlətə çevrilməsində diasporanın böyük rol olubdur. Azərbaycanın da böyük ehtiyacı var bu məsələyə. Amma fəaliyyət o qədər də qənaət bəxş deyil, yəni. Ümumiyyətlə, siz də qeyd etdiniz birləşmək problemi. Bəli. Ümumiyyətlə, bu istər xaricdə, istər daxildə də bu birləşmə daim gündəmdədir. Nəyə görə biz birləşə bilmirik? Məncə, bu bizim millət olaraq keçdiyimiz keşməkeşli tarixi yoldan, coğrafiyamızdan, geosiyasi vəziyyətimizdən, bununla bağlı olan əsas amillər bundan ibarətdir. Yəni, əvvəla Azərbaycanın etnik tərkibi həmişə rəngarəng olub, həm cins olmayıbdır. Yəni, müxtəlif xalqlar burada yaşayıbdır. Onun rolu var. Digər tərəfdən bizim coğrafiyamız elə olub ki, biz həmişə böyük imperiyaların nəzarəti, belə deyək də, o tapdağı altında olmuşuq. Bura bir növ bir gəlib onların savaş poligonu mu olub, buradan keçib gediblər, bir-birlərinə mübarizələr aparıblar. Yəni, ölkəmizin coğrafi mövqeyi, geosiyasi mövqeyi və sonradan da böyük dövlətlərin
imperiyaların tərkibində olmuşuq uzun illər. Bu bizi birləşməyə imkan verməyib. Yəni həm xalqın xarakterinin də həmrəyliyinin olmamağına səbəb olub, həm də ki, yəni belə bir bugünkü vəziyyətə gətirib çıxarıb. Yəni tarix boyu təəssüf ki, bizim həm də bizim məncə burada bir iqlimimizin də rolu var. Nə qədər qəribə də səslənsə, bax bu fransız geopolitiklərinin bir irəli sürdüyü nəzəriyyədir ki, rahat iqlimi olan, mülayim iqlimi olan yerlərin insanlarında bir arxayınçılıq olur. Onlar bir belə deyək də, yəni təbii sərvətlər olur, onların iqlim şəraiti yaxşı olur. Amma oxaqlar ki, sərt iqlimdə yaşayırlar, onların ki, dövləti olmur, dövlətçiliyi olmur, məsələn, ermənilər kimi və yaxud da yahudilər kimi ki, dövlətçiliklərini itiriblər 5000 il əvvəl, onlar həmişə başqa xalqların ərazisində yaşayırlar və birləşmə ehtiyacı duyurlar. O çətinliklər onları birləşdirir, mütəşəkkil eləyir, çünki vəziyyətdən çıxış yolu axtarırlar. Amma bizim o daima ki, xalqımız əraziyə bağlı olubdu, bu torpaqların iqlimi yaxşı olubdu, belədir, arxançılıq olub, şərait yaxşı olub. O birləşmək, xarici təhlükə olanda adətən birləşmək daha çox olur da. Bizdə rahatlıq olub, belə götürəndə müəyyən dövrlərdə əsasən. Görünür, onda bir rolü olubdu. Yəni, bax, bu faktorların hamısı, əsasən bu milli xarakterlə bağlı olan məsələdir. Yəni, yenə deyirəm, çətinliklər yaşayan xalqlar, xalqlar ki, həmişə başqalarının qapılarında olurlar, başqalarının ərazisində yaşayırlar, misal kimi də dedim, ermənilər və yahudilər, onlar mütəşəkkil olublar. Çünki həmişə çətinliklə olublar, çətinliklər görüblər, həmişə onlar alçaldılıblar, belə deyək də, bir qul kimi bunların əməyinə istismar olunubdur. Amma azərbaycanlıların, axı bu belə olmuyor, biz həmişə vətənə bağlı olmuşuq, bizim yəni başqa bir xalqların ərazisində yaşamağa meyilli olmamışıq. Bu rol, bu faktorun rolu var. Amma heç olmasa, indi bundan sonra bizim təbliğat gücləndirilməlidir də bu məsələdə. Ölkə başçımız bir çox islahatlara gedir son zamanlar. Bəli. Və bəzi məsələlər var ki, mən deyərdim, bir çox məsələlərdə şəxsən müdaxilə edir və həll edir məsələləri. Sualım belədir. Əgər bütün məsələlərə prezident və birinci xanım birbaşa özü müdaxilə edəcəksə, bu qədər nazirlər nəyə lazımdır? Əlbəttə ki, yəni prezidentin bəli, həyata keçirdiyi islahatlar, açılım, deyirik, adın nə qoyruq qoyuq, təqdirə layiqdir. Çünki, yəni, bu zamanın tələbidir və dövlət başçısı da bunu bilir, doğru qiymətləndirir və vaxtında adekvat tədbirlər görür. Amma niyə axı işlər o həddə gəlib çatmalıdır ki, insanlar hər bir xırda problemindən tutmuş böyük problemə qədər prezidentə müraciət edirlər, dövlət başçısına. Axı dövlət başçısının funksiyaları bu deyil. Dövlət başçısı doğrudur. O deyir ki, mən hər bir Azərbaycanın prezidentiyəm, mən öz vətəndaşlarımın, yəni həyatının, təhlükəsizliyinin, rifahının təminatçısıyam. Amma prezident bunun üçün nazirlər kabineti var, bunun üçün ayrı-ayrı nazirliklər var, mərkəzi icra orqanları var, yerli icra hakimiyyəti orqanları var, bələdiyyələr var. Bunlar niyə görə vətəndaşa problem yaradırlar ki, prezident belə məhkəmələr var, məhkəmə hüquq sistemi var görüntüdə. Yəni insanlar öz problemləri üçün dövlət başçısına müraciət etməlidir. Prezidentin yəni işi gücü xarici siyasətlə məşğul olmalıdır, qlobal məsələlərdir. Yəni dövlət başçısı bax bu xırda məişət məsələlərindən, bu qanun pozuntularından bunlarla məşğul olmalı deyil. Yəni bu prezidentin buna 10 milyon insanın bu qədər problemlərini prezident həll etməli deyil. Bunu yerli hər bir kəs, yəni vicdanla hər bir məmur öz yerində bu məsələni doğru qiymətləndirsə, ədalətlə vətəndaşın problemini həll eləsə, prezident vətəndaş prezidentə müraciət etməli olmaz. Amma təəssüf ki, bu hal budur ki, hər kəs dövlət başçısından kömək olunur, yardım istəyir. O da onu göstərir ki, yerlərdə böyük problemlər var, vətəndaşlara qarşı təzyiqlər var, qanun pozuntuları var. Bu faktdır. Təəssüf ki, bu müasir Azərbaycanın reallığıdır. Məhkəmə sistemindən danışdınız. Son günlər prezident məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi barədə fərman imzaladı. Məhkəmələrimizin durumu hər kəsə məlumdur. Sizcə bu fərmanın tətbiq olunmasından sonra hər hansı bir dəyişiklik gözləmək olar mı? Əlbəttə, müəyyən dəyişikliklər olacaqdır, böyük dəyişikliklər gözləmək olar. Mən konkret məsələn problemləri demək istəyirəm və nə dəyişikliklər ola bilər. Məhkəmələrdə vətəndaşların, bilirsiniz, məhkəmə elə bir yerdir ki, hər bir insan, hər bir vətəndaş, istər lap əcnəb olsun, gəlib Azərbaycana gələn insan,
ümid yeri kimi, əgər onun haqqı pozulursa, əgər onun belə deyək də, onun hüququ tapdanırsa, o məhkəməyə müraciət edir və məhkəmədə bir ədalət gözləyir. Dövlətdən ədalət gözləyir. Əgər məhkəmədə insanın hüququ pozulursa, artıq bu sözün bitdiyi yerdir. Yəni insan dövlətə qarşı da inamı azalır, etimadı azalır və insanların çox böyük bir pis təsir eləyir, insanın hüququ pozulur. Amma Azərbaycan məhkəmələrinin vəziyyəti göz önündədir. Məhkəmələrin vəziyyəti doğrudan da belə, yaratdıqları vəziyyət daha doğrusu, çox acınacaqlıdır. İnsanların yüzlərlə, minlərlə insanların hüquqları pozulur, bu faktdır. Mən bunu deməkdən çəkinmirəm. Biz bunu görürük prezidentə ünvanlanan şikayətlərdə də, vətəndaşların gündəlik mediada, mətbuatda, sosial şəbəkələrdə öz hüquqlarının pozulmağına bağlı da fikirləri səslənir, mətbuatda bunu həmişə aktiv şəkildə işıqlandırır. Yəni, belə olmalı deyil, vətəndaşın hüququ qorunmalıdır. Məhkəmə ali bir orqandır, qanunçuluğu təmsil eləyən bir orqandır. Amma insanların hüquqlarını kobud şəkildə pozurlar və orada qanunvericilikdə elə məsələlər var ki, məsələn, onlar hakimlərin daxili inamına söykənir. Qanun bunu belə deyək də, bu cür də həll eləyə bilər, bu cür də. Amma hakimlər daha çox, bilirsiniz, vətəndaşın maddi vəziyyəti, onun, tutalım ki, maddi durumu, varlıdır, yoxsuldur, bilim, ictimai mənşəyi, kimliyi əsla və əsla qanun üçün əhəmiyyət kəsb eləməməlidir. Bir Osmanlı imperiyasını, məsələn, misal çəkmək olar ki, 624 il bir dövlət ayaqda qalıb məhz qanunun sayəsində, ədalətin sayəsində. Buna aid çox misallar çəkmək olar. Avropa ölkələrində misal çəkmək olar. Amma bugün Azərbaycanda biz hüquqi dövlət, demokratik, qanun aliliyi olan bir dövlət qurmaq istəyiriksə, ilk növbədə məhkəmələr ədalətli qərarlar qəbul etməlidir. Amma təəssüf ki, məhkəmələrin olduqca çox saylı ədalətsiz qərardatları, qətnamələri, hökmləri var. Yəni, bu faktdır və insanlar bundan zaman-zaman həmişə öz dilə gətiriblər. Məsələn, elə hallar olur. İndi mən qayıtmaq istəyirəm ki, prezident fərmanı bunu necə tənzimləyəcək? Məsələn, orada çox yaxşı haldır ki, məhkəmə iclaslarının audio yazılarının aparılması. Çünki elə hallar olub ki, belə Hətə faktlar var. Hətta video yazım məsələsidir. Bəli, o da olmalıdır. Çox yaxşıdır bu. Çünki hakimlər iclasın gedişatında bir söz deyir, protokollar sonradan saxtalaşdırılır. Əslində, hakimin orada dediyi fikirlər, tərəflərin məhkəmə çəkişməsi protokolda olduğu kimi əksini tapmalıdır. Amma məhkəmələrdə deyilən fikirlər sonradan saxtalaşdırılıb məhkəmənin, hakimin qətnaməsində, hakimin, belə deyək də, verdiyi qərarlarda, qətnamələrdə məhkəmədə gedən məsələlər, gedən söhbətlə o qətnamələrdə əksini tapan məsələlər tamamilə başqadır. Protokolların saxtalaşdırılması baş verir. Və vətəndaş bu qətnaməni, bu sənədi əlinə alanda baxır ki, hakim bir söz demişdi iclasda. Amma sonra qətnamədə başqa bir şey yazılıbdı. Və bu cür müraciət edir apellyasiyaya, onlar da eyni ilə sanki bunlar sözləşiblər öz aralarında Azərbaycandakı məhkəmə instansiyaları. İlkin məhkəmələr, apellyasiya məhkəməsi, ali məhkəmə, bunu deməkdən çəkinmək lazım deyil, bu faktdır. Bunlar öz aralarında sanki bir sözləşiblər. Biri vətəndaşın bir instansiya hüququnu pozursa, adətən digərləri də o cür gedir, əgər o vətəndaşın maddi vəziyyəti yüksəksə, nə bilim, başqa bir faktorlar nəzərə alır, bu faktdır. Və Azərbaycanın nə qədər insanlar Avropa İnsan Haqları Məhkəməsinə müraciət edir. Nəyə görə? Biz Avropa İnsan Haqları Məhkəməsində bütün gücümüzü yönəltməliyik Ermənistana qarşı. Ermənistanın hüquqlarını pozduğu azərbaycanlıların belə deyək də, hüquqlarının bərpası məsələsinə, Avropa Məhkəməsinin bu işlərə, bu həm Ermənistanı ifşa eləmək, həm də ki, vətəndaşlarımızın hüququnun bərpası baxımından önəmlidir. Amma daha çox gedir Azərbaycan vətəndaşlarının, hansı ki, bunu daxili məhkəmələr həll eləyə bilərdi, məsələ gedib heç Avropa İnsan Haqları Məhkəməsinə çıxmazdı və Avropa Məhkəməsi də həm Azərbaycan hökumətinə olub ki, dəfələrlə təzminat ödəməyə qərar çıxarıb, cərmələyib, dövlətin büdcəsindən o vətəndaşlara avro ilə ölçülür də o miqdarı və vətəndaşa cərimə ödənilməsini nəzərdə tutub. Azərbaycanın bir qanuni dövlət kimi imicinə zərər gəlir. Yəni, bu məsələləri ki, biz özümüz daxildə tənzimləyə bilərik. Nəyə görə biz gedib Avropa İnsan Haqları Məhkəməsinə müraciət eləməliyik? Məsələn, orada fərmanda var hakimlərin maaşlarının, sosial təminatının əhəmiyyətli dərəcədə artırılması. Hakimlər bununla vicdanlı olacaqlarmı? Əgər biz bilsək ki, hakimlər maaşları artmaqla
vicdan hissləri də artacaq. Bu yaxşı olardı, amma o insandakı vicdan hissi var, o pulla ölçülməməlidir də. Yəni müəllimlər 150 manat maaş alır, amma o qədər vicdanlı müəllim var ki, tələbələrə yaxşı dərs öyrədir, ürəkdən, yəni həqiqətən də o maddi sıxıntılara baxmayaraq, bu həmişə belə olubdur. Müəllim, çünki ən önəmli bir insanlardır cəmiyyətə biliyor yədən. Amma bu hakimlərin maaşı zaten indi də az deyil. Onların digər təbəqələrlə müqayisədə maaşları kifayət qədər normaldır. Ən azından o maaşla Azərbaycan şəraitində yaxşı yaşamaq, normal yaşamaq olar. Amma onlar bununla ədalətli qərarlar qəbul edibmi? Yəni maaşları daha da artdıqca o düzgün qərarlar qəbul olmağına təsir olacaqmı? Şəxsən mən inanmıram. Ümumiyyətlə, cəmiyyətdə belə bir fikir var ki, bu qərarların qəbul olunması, qərəzli qərarların qəbul olunmasının maddiyyatı, heç bir aidiyyatı yoxdur. Bu sırf sifariş xarakterli bir şeydir. Bəli, yəni mənim, bilirsiniz, insanda vicdan hissi varsa, əgər ədalət hissi varsa, o ola da bilər ki, heç belə deyək də, müəyyən şəraitlər ola bilər ki, insanların həyatı, məsələn, müharibə vaxtı müəllimlər öz borclarını necə vicdanla yerinə yetirirdilər, vicdan hissi ilə, ədalət hissi ilə. Çünki o insanda o məsuliyyət var ki, mən bunu eləməliyəm. O sifarişlər, əlbəttə, məhkəmələrə müdaxilələrin qarşısı alınmalıdır, məhkəmələr tam müstəqil olmalıdır. Amma burada ən vacib məsələlərdən biri də insan amilidir. Bilirsiniz, gözəl məhkəmə binaları tikilibdir. Məsələn, biz baxırıq, dövlət başçısı gedir, onların açılışını eləyir. Təmtəraqlı sürətdə məhkəmələrin binaları açılışı olur. Hətta belə deyək də, çox yüksək dünya standartlarına uyğun. Hər cür şəraitləri var işləmələri üçün. Maaşları da yaxşıdır, daha da artırmaq ehtimalı var. Amma orada önəmli olan o qərarların, qəbul olunan qərarların ədalətliyidir. Ən vacib məsələ budur. Ən vacib məsələ budur. Yəni, bilirsiniz, çox misallar çəkə bilərəm ki, yəni, tamamilə yəni ki, vəziyyət fərqlidir. Ona görə nə maddi rifah, nə məhkəmə binalarının belə dəbdəbəli və gözəl olmağı, şəraitin yaxşı olması, infrastrukturun yaxşı olması, video yazılarının aparılması, bunlar insan amilini əvəz eləyə bilməz. Önəmli olan odur ki, qərar qəbul edən insan fikirləşməlidir ki, mənim bu verdiyim qərar Azərbaycan Respublikası adına mən hökum verirəm, qətnamə verirəm, qərar verirəm. Bunun arxasında bir insan həyatı dayanır. O insanların, bir insanın həyatının məhv olmağına da gətirib çıxara bilər, onun günahsız yerə həbsdə də yatmasına gətirib çıxara bilər, nə bilim, əmlakının itirilməsinə səbəb ola bilər və insanlar intihar həddinə gələ bilərlər. Dövlətçiliyin əsasının zəiflədilməsinə gətirib bu çıxarır. Çünki insan dövlətdən ədalət görəndə, haqq görəndə o dövlətini daha da sevir, dövlətinə daha da belə inamı, güvəni artır. Yox, haqsızlıq görəndə insan öz haqq ədaləti harada axtarır? Məhkəmələrdə. Məhkəmədə də haqsızlıq olanda insanın dövlətə inamı zəifləyir. Dövlətçiliyin əsası, bir dövlətin möhkəmliyinin əsası məhz məhkəmələrdə bərqərar olunmalıdır. Qədim Yunan strategi Solonun bir sözü var, deyir ki, qanunlar hörümçək toru kimidir. Zəiflər onu yırtıb keçir, üzr istəyirəm, güclər onu yırtıb keçir, zəiflər isə orada ilişib qalır. Bax, o durum olmamalıdır. Yəni, qanun hamı üçün qanun olmalıdır. Zəif üçün də, güclü üçün də. Yox, zəif qanun ancaq zəiflərə tətbiq olunsun, özü də bütün sərtliyi ilə, cəzanın bütün ağırlığı ilə. Amma kimin maddi imkanı güclüdürsə və yaxud da digər belə maddi imkanı yüksəkdirsə və digər səbəblərdən o belə deyək, qarşı tərəf qarşısında güclüdürsə, o məhkəmə qərarlarını öz xeyrinə çıxartdırsın, bu yol verilməzdir. Yəni, bu hüquqi dövlətin və ümumiyyətlə dövlətçiliyin əsaslarının zəifləməsini aparıb çıxaran bir prosesdir. Məncə, dövlət başçısının bu islahatlarla bağlı fərmanı da çox zəruri bir fərmandır ki, orada yəni tədbirlər görülsün. Yenə də deyirəm, orada maddi cəhətdən də təminat olacaqdır, texniki məsələlərdə həllini tapıb, bir çox məsələlər ehtiva olunub. Qalır hakimlərin vicdanla yanaşması işə. Ədalətlə yanaşması. Çünki o insan məsuliyyəti dərk eləməlidir ki, dövlət başçısı mənim hakim olmuşamsa, məni hakim təyin ediblərsə, bu böyük bir etimaddır. Azərbaycan Respublikası adından mən qərar verirəm, dövlət adından mən qərar verirəm. Bu qərar ədalətli olmalıdır ki, dövlətə vətəndaşın inamı da artsın. İndi mənə də gəlir ki, indiki hakimlərin bir çoxusunun o
bilmirəm. Yəni bu məsələdə hakimlərin də yenidən baxılmalı olmalıdır. Mənə gəlir. Hansı hakimlərin ki, haqqında vətəndaşların çox sayda şikayətləri var. Onların qərarları yuxarı instansiyalar tərəfindən ləğv olunub və ya da onların qərarlarından Avropa İnsan Hüquqları Məhkəməsinə şikayətlər var. İnsanlar bu hakimlərdən narazıdsa, onlara yenidən, yəni uzaqlaşdırılmalıdır hakimlikdən, cəzalandırılmalıdırlar. Yəni onlar özlərini heç də mütləq ixtiyar sahibi hesab eləməli deyil. Bu ölkədə dövlətin başçısı var və onun iradəsinə tabedirlər. Onun etimad göstərdiyi insan da gərək onu etimada layiq olsun və vətəndaşın hüququnu pozmasın. Zəkat xanım, siyasətdə mübarizənin müxtəlif yolları var. Bu günlərdə ən çox danışılan məsələlərdən biri də Real Partiyası siyasətin bir formasını seçib ki, bu da seçkilər yoludur. Ancaq Milli Şura, AXCP əksinə bütün siyasi mübarizəni qoyub məhz mitinglərlə bağlı, etiraz aksiyalarla bağlı. Ümumiyyətlə, bir politolog kimi bu siyasətdə mübarizənin hansı yolu daha effektivdir? Məncə siyasətdə siz də razılaşarsınız ki, sivil mübarizə yolları, qanuni mübarizə yolları, konstitutiv mübarizə ən səmərəli bir yoldur. Yəni, qədim dövrdən bəri, yəni nə vaxtdan ki, artıq bir siyasət, bir belə deyək də, cəmiyyətin bir həyat tərzi halına gəlibdir, siyasi mübarizə başlayıbdır, indi ta bugünə qədər ki, bir təkamül yolu keçibdir. Özünü doğrudan bir yol olubdur, o da qanun çərçivəsində mübarizə aparmaq. Yəni, qanundan kənara çıxmaq, əgər hətta ən ədaləti belə bərqərar eləmək üçün, hansısa bir formada belə bir qanun pozulursa, artıq ona bəraət qazandırmaq olmaz. Yəni, hər bir şeydə qanun, qanunda qanuni yol, sivil mübarizə yolları ən doğru bir yoldur. Yəni, dağıtmaq, ixtişar, nə bilim, belə bir belə qarışıqlıq, bu qətiyyən yol verilməzdir və bizim üçün də iki qat yol verilməzdir. Çünki bizim düşmənimiz var, biz təhlükəli bir regionda yerləşirik və indiki dövrdə elə bir dövrdür ki, bizim olduğumuz region böyük geosiyasi savaşın bir mərkəzi halına gəlibdir. Yəni, böyük dövlətlər, geosiyasi maraq olan dövlətlər artıq özlərini bu regiona çeviriblər. Və bizim bir balaca zəifləməyimiz, bizim daxildə həmrəliyin olmamağı, qeyri-sivil mübarizənin olmağı, sivil mübarizə əlbəttə ki, yaxşı bir haldır. Çünki bu siyasi proseslərə dinamika verir, bu demokratiyanın göstəricisidir. Güclü dövlətin həm güclü iqtidarı, həm də güclü müxalifəti olmalıdır. Dövlət o zaman güclü olur, balans o zaman qorunur. Amma onların mübarizəsi, münasibətləri əlbəttə ki, sivilizasiyalı bir qaydalara söykənməlidir. Yoxsa ki, dağıtmaq, ixtişar, biz təsəvvür edin ki, burada elə bir hal baş verərsə, cəbhədə nələr baş verər? Düşmən bundan dərhal istifadə edər bizim zəifləməyimizi daxildən parçalanmağımızı, daxildə bu mübarizənin qeyri-sivil formaya keçməsini gözləyən o qədər xarici düşmənlərimiz var ki, elə daxili düşmənlər də var. Onlar dərhal bu fürsətdən istifadə edirlər, eləyə bilərlər və cəbhə xəttində, məsələn, ateşkəsi pozub hücuma keçə bilərlər. Artıq bu necə olar? Bax, hakimiyyəti zorla ələ keçirmək, bu qətiyyən yol verilməzdir. Mən belə düşünürəm ki, bu qətiyyən yol verilməzdir. Hər bir mübarizə, yenə deyirəm, sivil yolla aparılmalıdır. Digər yollar yol verilməzdir. Yəni, digər hallar, Mehmet Fatih'in bir qanunnaməsi vardı. Orada deyir ki, o belə bir söz deyir, övladlarımdan deyir kimə taxt nəsib olarsa, yəni o demək ki, hakimiyyət onun haqqıdır. Yəni, burada nəyi nəzərdə tuturdu? Hakimiyyət uğrunda mübarizə, hakimiyyət uğrunda mübarizə güclülərin haqqıdır. Yəni, o qalibiyyət. Amma necə güclü? Güclü olmaq. Ağlın, bəli. Bu bir mübarizədir, bu əbədi bir mübarizədir. Amma çünki o hakimiyyət, belə deyək də, bir qızıl almadır və onun uğrunda hər kəs istəyir ki, onu əldə eləsin. Amma o tərəflər ki, bu bilirsiniz, ağlın mübarizəsi olmalıdır. Əvvəllər bu qılınç mübarizəsindən idi, qol mübarizəsindən idi, amma bəşəriyyət inkişaf elədikcə və 21-ci əsrə biz gəlib çatanda artıq demokratiya, sivil qaydalar, seçkilər, hakimiyyətə gəlmənin yolu
seçkilər olmalıdır. Hakimiyyət təbii ki, demokratik seçkiləri, demokratik siyasi mühiti təmin etməlidir. Müxalifət də bu mühitdən yararlanıb, çalışmalıdır ki, insanların səsini qazansın və müəyyən hakimiyyətin qollarında, məsələn, qanunvericilikdə orqanlarında və s. təmsil olunsun. Yəni, bu qarşılıqlı münasibətlər qanun çərçivəsində olmalıdır. Amma zorakılıq yolu ilə hakimiyyəti çevirmək belə, bu heç özünü doğrultmuş bir metod da deyil. Çünki biz baxırıq yaxın şərq ölkələrində, post-sovet ölkələrində, Ərəb baharı dedilər, rəngli inqilablar dedilər. Amma bunlar gətirib nəyə çıxardı? Xaos, anarxiya. İndi Azərbaycanda belə bir İraq olsun, belə bir cəhdlərin olmağı bu bizim uzun illər qazandığımız nailiyyətlərin itirilməyinə gətirib çıxara bilər. Yəni, demokratik bir yolla getdiyimiz nailiyyətlərin, böyük qlobal layihələr, həyata keçirilir o layihələrin aqibəti necə olar. Digər tərəfdən düşmən hücum eləyib torpaqlarımızın qalan hissəsinə də yəni ki, göz dikə bilər, işğal eləməyə çalışa bilər. Ona görə bizim üçün hakimiyyətin zorla ələ keçirilməsi, yəni çağırışları yol verilməzdir. Bu nə olur olsun sivil qaydada seçkilər yolu ilə ağlın mübarizəsi olmalıdır. Gücün yox, yəni o zorakılığın yox, ağlın. Ancaq ağıl siyasi sivilizasiyalı mübarizə. Bax bu yollarla hakimiyyət yəni ki belə deyək, əldə olunmağa çalışılmalıdır. Gündəmdən və hüquq sistemindən danışdıq. Bu günlərin ən çox danışılan iki hadisəsini misal çəkəcəm. Biri o xanımların videosu ilə bağlı bəli, bəli. Və o mahnı məlum mahnı ilə bağlı bəli. Olan hadisə. Çoxları düşünür ki, bunlar barədə verilmiş qərar gecikmiş qərardır. Bəziləri düşünür ki, buna səbəb cəmiyyətin pozulmasına səbəb televiziyalardır. Bəziləri isə bildirir ki, ümumiyyətlə, o mahnını, meyxananı oxuyan şəxsə verilən 30 sutqalıq cəza belə çoxdur. Siz necə düşünürsünüz? Bu barədə fikirləriniz maraqlıdır. Əlbəttə ki, İncəsənətin insanlar üzərində təsiri danılmazdır. Hətta dini bəzən belə təfsir edirlər bəzi dindəki ayələri ki, hətta din belə bu məsələdə çox konservativ bir yanaşma ortaya qoyur ki, təbii ki, biz dünyəvi dövlətik, mən misal kimi deyirəm ki, insanları öz təsir altına salan musiqi, deməli, Quranda bir xümür var da, xümür sözü var. Yəni, bu insanı xumarlandıran, onun şuurunu bir növ zəiflədən, onu öz təsirinə salan, bura narkotik maddələrdən tutmuş, içkidən tutmuş, hətta musiqini də deyirlər ki, bəzi musiqilər var ki, insanı o qədər alüdə eləyir, insanı tamamilə öz təsirinə salır ki, o belə, yəni, qadağan olunur, yəni haram buyurulur. Eləcə də, yəni bu demək ki, bu musiqinin, incəsənətin ümumiyyətlə, film, kinofilmləri, bax, bunların insan üzərində, insan beyninə, insan şuuruna təsiri artıq çoxdan sübut olunub. Biz baxırıq ki, Amerika kimi bir dövlət məhz Hollywood vasitəsilə bir industriya qurub və dünyanı öz təsir altına salmağa çalışır. Yəni, hər kəs, belə deyək də, bəlkə də Amerikanı sevmirlər. Amerika qoşunları hansı ölkəyə gəlsə, ona qarşı müqavimət olacaq. Necə ki, Vietnamda olmuşdu, başqa ölkələrdə İraqda oldu, terror aktarı oldu, Amerikanı getməyin tələb edə. Amma bir çox insanlar dünyanın McDonald's-da, məsələn, McDonald's-a getməyə, o da bir Amerikan simvoludur da, getməyi adi, qəbul edirlər, Amerikan filmlərinə baxırlar, Hollywood filmlərinə, Amerikan musiqisinə qulaq asırlar. Yəni, belə bir söz var ki, bir qoşunlarla bir ölkənin müvəqqəti olaraq zəbd eləmək olar. Amma musiqi ilə, incəsənətlə isə könülləri fəth eləmək olar, əbədi fəth eləmək olar. Bax, təhlükəli olan budur ki, hal-hazırda dünyada bu tendensiya gedir və musiqi də dediyimiz kimi, yəni istər yerli istehsal olsun, ya xaricdən gəlsin, fərqi yoxdur. İnsanlara təsir eləmə gücünə malik olan incəsənət ümumiyyətlə kütlə üzərində, insanlar üzərində təsir gücünə malik olan bir belə, fenomendir. Bu baxımdan da indi bizim həm də həyatımız virtuallaşıb, artıq qızların videosuna bağlı dediniz. Məsələn, bu hal həmişə olub da, insan olan yerdə, insan cəmiyyəti olan yerdə hər zaman belə hallar olub. Yəni, heç də hər kəs əxlaqlı, dürüst, nə bilim belə o kitablarda yazılan kimi deyil. Yəni, insanlar müxtəlif olduğu kimi onların xarakterləri də müxtəlifdir. Amma bu məsələlər niyə sosiallaşır, niyə ictimailəşir? Çünki virtual bir dünya var, virtual bir aləm var, sosial şəbəkələr var, YouTube var və hər kəs öz istədiyi bir şeyləri tutalım, çəkib orada qoya bilər və ona bəlkə də bir gündə minlərlə, yüz minlərlə insan baxa bilər. Yəni, bu həmişə olub, bax, bu məsələlər, bu əxlaq
qaydalarının pozulması falan hər zaman olubdur. Hətta biz incəsənət əsərləri görürük orta əsrlərdəki, məsələn, belə deyək də, çox açıq-saçıq bir şəkillər var. Amma bu o qədər də ajataj doğurmurdu. Nəinki indiki bax bu kimlərinsə şəxsi həyatı və s. Təbii ki, insanlar burada hər kəsin öz məsuliyyəti var. Məsələn, cəmiyyət fikirləşməlidir ki, mən başqasının şəxsi həyatına müdaxilə edeyim. Bu niyə maraq göstərim? Hətta olum ki, orada yiyib içmə məclisi, eş işrət məclisi var, qoyub ora. Buna baxmaqla mən nə əldə eləyirəm? Yəni mən ona vaxt itirirəm, baxıram. Bu mənə nə verir? Mən vaxtımı elə bir şeyə həsrləməliyəm ki, daha faydalı bir şeylər olsun. Və bu cəmiyyətin marağının özü də belə qəribədir, amma qadağan olunan bir şeylər, gizli olan bir şeylər həmişə insanlara maraqlı olublar. Maraqlı olubdur. Mən o gün onu televiziyada çıxışıb da deyirəm ki, yəni Adəm Həvvadan tutmuş o necə ki qadağan olunmuş meyvə cənnətdə insanın, bəşəriyyətin, belə deyək də, insanoğlunun, Adəm, Həvvanın diqqətini cəlb elədi, bax, qadağan meyvə. Nağıllarda necə 40-cı bir otaq var ki, o həmişə o otaq, belə deyirlər ki, otağa getmə, o otaq maraq doğurur. Cəlb eləyir. Qadağan olunan bir şeylər, yasaq olunan, gizli olan, məhrəm olan bir şeylər həmişə insanlara belə maraqlı gəlir. Bəli. Yəni, minbir nağıllar, minbir gecə nağıllar vardı şərqdə. Məsələn, onu insanlar maraqla oxuyurdu ki, orada məhrəm səhnələr var, həmişə onu oxuyurlar. Yəni, bu, xüsusən də şərq ölkələri, bizim kimi ölkə ki, biz şərqdə bir çox şeylər qadağadır, Avropadan fərqli olaraq və üstəlik də biz 70 il senzura olan bir cəmiyyətdə yaşamışıq. İndi bu demokratikləşmə, üstəlik də bu virtual aləmin belə deyək də genişlənməsi artıq bu məsələnin hamısını üzə çıxarır, insanların bu məsələlərə marağı artır. Yenə deyirəm, cəmiyyət özü bu məsələləri tənzimlənməlidir, maraq göstərməməlidir. Maraq göstərməsə heç onu onlar qoya da bilməzlər, məsələn. Bəlkə də insanlar var ki, sadəcə belə bir əcaib hərəkətlər eləyirlər Instagramda, yaxud da Facebook, YouTube-da onu yerləşdirir və bir günün içində populyar olur bütün respublikada. Baxırsan ki, bu insan nə edib, heç bir qəhrəmanlıq eləməyib, heç bir iş görməyib, amma hamı onu tanıyır. Nəsə qeyri-adi bir hərəkət eləyir, heç o təqdirə layiq bir hərəkət də deyil, amma o məşhurlaşır. Demək ki, o tələb var, cəmiyyətin bir sosial sifariş var ki, insanlar da bunu eləyir də. O qınanılır, qınanmağına. Ancaq ki, insanlar onu bir mənalı sürətdə boykot eləsə, baxmasa, ona da heç o insanlar da artıq görər ki, əhəmiyyətsiz bir şeydir. Hətta qınayıb, sonra paylaşanlar da var. Paylaşanlar da var, bəli. Yəni, o paylaşanların özü zatən əlbəttə ki, düz eləməyib. Onları biz bilirik ki, yəni, onların həyat tərzini özləri ictimailəşdirmək düzgün deyil. Bu, ən azından məsuliyyətsizlikdir, özünə hörmətsizlikdir və s. Amma cəmiyyətdən söhbət gedir ki, cəmiyyətin buna münasibəti ki, cəmiyyət niyə buna maraq göstərir? Yəni, belə bir qeyri-adi, niyə təəccüblənirlər, yəni niyə maraq göstərirlər? Cəmiyyət daha çox səviyyəli bir şeylərə, musiqilərə qulaq asmağa çalışmalıdır, maraqlı belə bir marifləndirici bir nələrəsə baxmalıdır ki, öz səviyyəsini yüksəltsin. Ona görə bax belə məsələlər biraz məncə cəmiyyətin də burada müəyyən qədər məsuliyyəti var ki, insanlar ona maraq göstərir. Maraq olan bir şeyləri də təbii ki, paylaşırlar ki, biz məşhuraşaq, tanınaq, məşhuraşma xatirinə görürsüz ki, nələr o baş verir. Hər halda biz millət olaraq biz həmişə öz əxlaqımızla öyünmüşük, əxlaqi dəyərlərimizlə, belə qadınların öz davranışlarına xüsusilə həssas yanaşması və s. İndi belə məsələlər bizim millətimizə yaraşan bir şeylər deyil də. Çünki bizim düşmənlərimiz də bunu görür, izləyirlər. Biz gərək millət olaraq o, bax, bu müasir qlobalaşan dünyada, bu çətin mürəkkəb bir dünyada biz öz mədəniyyətimizlə, öz ailə dəyərlərimizlə, əxlaqımızla fərqlənməliyik. Yoxsa ki, belə məsələlərlə məncə gündəmə gəlmək düzgün deyil. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Xoşdur, maraqlı suallara görə və dəvətinizə görə təşəkkür edirəm. Çox sağ ol. Çox sağ ol. Sağ ol. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, qonağımız politoloq Nəzakət Məmmədov idi. Sağ olun, salamat qalın.